əvvəl Alfa-İnsan komandasının ona 3 oyunun cəza verilmişdi, amma apellyasiya komandasına müraciət etdi Keçdə komandası və belə də Cezar Mezzacoli'nin cəzası 3 oyundan ikisi şərti olmaqla 1-ə endirildi. Və 2 nəfərli canlı sədd qurulub, fit verilir Rövlan Muradov, ötürmə qapı qarşısında birbaşa qapıya, Damaşko topu uzaqlaşdırdı. Flores, Bojevic, hər ikisi rəqibin cərimə meydançasına doğru gəldilər. Əfran, ötürmə qapı qarşısına, təhlükəli vəziyyət var və qol! Hesab açılır və qolun müəllifi Miusko Bojevic. Keçdə 1-0 önə keçir görüşün 35-ci dəqiqəsində Kün zərbəsindən sonra. Bir daha baxaq epizodun təkrarına. Komanda yoldaşını da qabaqladı. Bojevic orada Keçdənin digər futbolçusu da var idi. Flores və beləcə yəni ikisindən biri vuracaqdı. Elə vəziyyətdir ki, ikisindən biri vurmalı idi və bunu Bojevic etdi. 1-0. Bu halda Keçdə ikinci piliyə yüksələcək. Hələlik qəbələ hücumunu izləyək. Ara ötürməsi, ehtiram, zərbə top qapıdan keçmədi. Xüsusi incələmə lazım gələcəkdir. Epsonun təkrarını bir daha izləyirik, baxaq. Təbii ki, yox idi burada oyundan kənar vəziyyət. Slavik Alxasov səhv etmirəmsə, oyundan kənar vəziyyət pozan o idi. Ehtiram Şahverdiyev isə, bax, bu epizodda bir qədər sürətli oyun olacaqsa, sürətdə uduzması ehtimalı var. Hələlik Keçdə hücumunu izləyək, Tural Bayramdan ötürmə. Təhlükəli gəldi Keçdə komandası. Mezzacoli, qapıya zərbə olacaqmı? Qapıya zərbə olacaqmı? Oldu və ikinci gol! İncə bir vuruş və beləcə 2-0 olur hesab. Cezar Mezzacoli 40-cı dəqiqə və hesab 2-0 olur. Bir daha baxaq, belə bir sürətli hücum təşkil olundu və burada fikir verin. Nəhayət ki, belə bir zərbə və top tora daxil olur. Bir allacı hərəkət, Junic aralandı. İkinci, burada növbəti futbolçu aralandı və beləcə artıq Mezzacoli incə bir toxunuşlu, o qədər qüvvətli olmayan bir zərbə ilə topu qapıdan keçir. Həqiqətən burada Mezzacoli'nin ustalığını qeyd etmək lazımdır. Çox belə demək, əl oynadı bu epizodda, yəni haqqını vermək lazımdır. İndi meydan sahibləri üçün önəmli olan fasiliyədə buraxılan qolların birinin əvəzinin çıxılmasıdır. Mezzacoli'nin 3-cü qoludur mövsümdə. Rövlan Muradov qapıya zərbə, qapçı geri qaytarır. Bauk zərbə, yenə qapçı. 2 dəfə Namaşko. Top ikisi varmı? Var, qəbələ hücumdadır. Ötürmə, Bojevic'in müdaxiləsi, Fernan Lopez, Lopez və burada bir zərbə olacaq ümumiyyətlə. Topu çıxardı, bir qədər uzaqlaşdırır. Keçlama hücum davam edəcək, Rövlan Muradov topladı. Ehtiram Şahverdiyev ayağa qalxır, ötürmə cərimə meydançasına və top qapıdan keçmir Yusif Nəbiyev. Bir daha Epsonun təkrarını izləyək. Bu ötürmə və əlverişli bir şans qaçırıldı. Top ayağına yaxşı oturmadı Yusif Nəbiyevin. Mezzacoli. Yəni, ən azı bir nəvəzin çıxmaq lazımdır ki, bərabəri qoluşu da vaxtı çox olsun. Görək bunu bacaracaqmı? Hələli Fernan Lopez irəliyir Yusif Nəbiyev. Yusif zərbəsi və top rəqibə dəyərək. İlkin qırtımama dəyəri istiqamətini dəyişdi. İkinci epizodu yaxalır Yusif Nəbiyev. Üçüncüdən zərbə yerinə yetiriləcək. Ivica Junic. Rəqbin cəhərin meyəncəsində ötürmə gəlir, Junic! 60-cı dəqiqə, Ivica Junic! Buraqlan toplardan birin əvəzini çıxır. Bir daha baxırıq, ötürmə və Junic-i nəzarətsiz buraxmışdı keçdə futbolçuları. Qapçının da çıxışda səhvi var idi, bunu da qeyd edək. Və beləcə, fərq 1 metr oyun qızışacaq. Sadiq müdaxilə ondan amma top Mezzacoli'nin önünə düşdü. Mezzacoli ötürməsi Lorenzo Frutos top nəzarət itirdi bir anlıq topa və çöldəydi. Penalti yox. Cərimə meydançasının çöldəydi və təhlükəli bir nöqtədən Keçdə cərimə zərbəsi yönətirəcək. Epson təkrarına bir də baxırıq amma sanki xəttin üzəriymiş kimi göründü.
ehtiyac varmı? Xəttin üzəridir. Mənə görə xəttin üzəridir. Və artıq Fernan Lopez oyuna qayıtdı. Bauk. Bauk'dan Gigauri'ye. Gigauri. Fernan Lopez oynayır. Lopez cərmə meydançasında. Fernan Lopez ötürməsi. Amin Seydiyev başla zərbə və top qapıda aralı keçir. Fransalı yarım müdafiəçi. Qəbələ niyyətində ilk oyundan çıxacaq. Zaten 12 nömrənin bir qaydı olaraq qapıçılarda daha çox görürük. Ötürməsi cinaha Cabir Əmirliyə. Yusif Nəbiyev onun qarşısını kəsməyə çalışır. Cabir Əmirli ötürmə qapı qarşısına. Qapıya zərbə olacaq mı? Kristovo! Az qala. Qapı yerindən çıxmışdı az qala. Qapı yerindən oynadı. Amma top qapıdan keçmədi. Çox. Hər şey isə burada Cabir Əmirli etmişdi. Bir daha baxırıq. Ötürməsi düzdür burada. Top uzaqlaşdırmağa çalışdı. Qəbələ futbolçuları alınmadı. Amma Kristovo zərbəsindən sonra isə top qapı tirinə dəyərək geri qayıtdı. Olduqca qüvvətli zərbə idi. Vojvic top irəli göndərdi. Kristovao ötürməsi. Vüsal irəliyir. Vüsal, Vüsal və qapçı Tərlan Əhmədli. Üçüncü qola imkan vermir. Keçdə isə təbii ki, bugün zərbəsini mümkün qədər gec yerinə yetirəcək demək istəyirdim ki, finalti səslənir. Kün zərbəsində heç ehtiyac qalmadı. Səbuhi Bayramovun finalti səslənir və beləcə Keşlə səfərdə Qəbələyə 2-1 hesabı ilə qalib gəlir.